Binəqədi rayonu Dərnəgül qəsəbəsi, Gərəybəyli küçəsi 41 ünvanında yerləşən yataqxananın sakinləri aksiya keçiriblər. Qəzalı vəziyyətdə olan binanın sakinlərinə bildirib ki, birinci gün evlərini tərk etməlidirlər. Sakinlər isə bununla razılaşmır. Onlara veriləcək 30 min manat kompensasiyanı qəbul etmirlər. Müvəqqəti kirayə mənzillə təmin olunmalarını, daha sonra isə həmin ərazidə onlara ev tikilib verilməsini istəyirlər. Əvvəl Qalabaq Suroya baxırdı, Bakı tikinti departamentinə baxırdı. İndi alıb verirlər icranın tərkibinə. Binəqədi rayonunun icrasının tərkibinə verirlər. Bunlar da bu bina 60-cı, 59-cu ilin binasıdır. İki dəfə, üç dəfə, dörd dəfə bu bina avarinlə adı alıb. İndi də fövqəladə halların tərkibinə keçiriblər. Gəlib indi bizə deyirlər ki, siz bu binadan çıxmalısınız. Burada neçə ailə yaşayır ümumiyyətlə? 105 ailə. 107. 105, 107. 107 ailə yaşayır. Hamısı da ailə. 107 ailənin də hamısı böyüyüb. Böyüyüb, ayrı ailə olublar hamısı. Başqa-başqa ailələrdir. Uşaqlarımız böyüyüb, ailə qurublar. İndi hamımızı bir otaqda, 18 kvadrat metr sahəsi olan otaqda yaşayırıq. Oğlumuz, gəlinimiz, qızımız, körpələrimiz bir otaqda. Yerdə yer salırıq, yerdə yatırıq. Bizim üzrəli bunlar eşitmirlər, başa düşmürlər ki, biz də insanı, insan kimi yaşamaq istəyirik. Hamımız sürünə-sürünə bu obşijiteldə, bütün nək əhali var, hamısı, hamısı əziyyət çəkir, hamı zülümlə yaşayırıq. Bizə də bir gün ağlasınlar da, ola bilməz ki, biz də insan kimi yaşayaq. 30 mini verirlər bir otaqlıya. Biz orada o bir otaqlıda neyiniyək? Bu qədər hər əmin 5-6 uşağı var. Necə yaşamalıyıq biz bir otaqda? 30 mini verirlər bir otaq yox. 30 mini versinlər özlərinə getsin bir otaq alsınlar. Zəhmət olmasa o ağacı çəkdir. Xayiş edirik, səsimizi çatdırırıq. Mehriban xanıma, Heydər İlham Əliyevə bizə kömək eləsinlər. Biz də hamımız kömək istəyirik onlardan. Bəs tələbiz nədir? Tələbimiz odur ki, biz də istəyirik ki, evimiz olsun, ev istəyirik, ev qardaş. Quru yerdə nə vaxta qədər yaşayacaq? Gedin, baxın yaşadığınız yataqxananın içinə baxın, hamı uçulur, tökülür. Yataqxanın xayiş edirik artıq dərəcədə. Burada bu qədər körpələr var, heç olmasa bunlara yazıqları gəlsin. Uşaqlar hamısı nəmişliyin içində, vallah gəlin yoxun, hər ailənin evində bir xəstə uşağı var. Hər bir ailədə bir xəstə uşaq var. Biz gələcəyə əsgər böyüdürlər, qardaşa. 30 mini, biz də deyirik ki, biz 30 mini veririk sizə, gəlin bizə bir şərait qurun. Görək siz 30 minə, bizə nəyəsə hər bir ailəyə burada bir şərait qura bilər, heç olmasa bir otaqlı da olsa bir ev tikib verə biləcəklər, verə bilməyəcəklər. İndi 30 minə nə eləmək olur? Balaca bir əldamı da tikmək olur. Bütün cəmatın tələbi, hamının tələbi budur ki, bina sökülsün, müvəqqəti cəmatı çıxarsınlar kiralara. Necə qabaq deyirdilər? Sonra yerinə bina tikilsin, cəmatı köçsün həmin binalara. Yoxsa 30 mindən heç kəs heç nəyə sürülür burada. Heç kəsə yaramır 30 min. Bizə məsləhət görürlər ki, Binəqədi kəndində, Hövsanda 30 minə, 25 minə evlər var. Getsin öz ailələrini saxlasın, görüm o evlərdə necə saxlayırlar. 5 mərtəbəli binadır. Bu bina əvvəllər subaylar üçün yataqxana olub. 85-ci ildə bu bina Bakı Ev-Tikmə Kombinatının ailəvi yataqxanası eləyiblər və o gündən bugünə biz burada yaşayırıq. Elə bil Ev-Tikmə Kombinatının işçiləriyik, fəhlələriyik. Biz 2000-ci ildə zəlzələ nəticəsində bu bina ölkəmizə zədə almışdı. Həmin vaxtı biz bir neçə distansiyalara şikayət elədiyimizə baxmayaraq bu binadan bizi köçürmüşlər və güya ki təmir eləmişlər. Təmir də necə eləmişlər, indi görünür. Binada gördüyünüz kimi yenə də çatlar əmələ gəlib, yenə də panellərin düşməsi əmələ gəlib. Yəni yaşayış qeyri-mümkün olur. Bizi bir ara gəldilər, aldatdılar ki, bu binada bəs pilot layihələr, möhtərəm prezidentimizin əmri ilə pilot layihələr yerinə yetirilir. Həmin bina, həmin bu binada pilot layihə düşəcək, sizi köçürəcəklər müvəqqəti olaraq kirayələrə, bu binanın yerində ev tikilib sizi köçürəcəklər evə. Belə də qaldı, sonra müəyyən qədər şikayətlərdən sonra indi də gəliblər ki, bəs o günü gəlib, iki gün bundan qabaq Binəqədi rayon İcra Hakimiyyətinin birinci mavini gəlibdir.
ki, bəs ailə başına 30 min pul veririk, çıxın gedin. Bir dənə də kağız çıxardım, güya ki, bilməyəm, kiminsə əmri ilə 30 kvadratda kimi olan mənzillərə 30 min, 30 kvadratdan orta olan mənzillərə hər kvadratına 1000 manat. Burada da 107 mənzil var, 107 otaq. Hər otaqlarında 18-12 kvadratdır. Bunlara da deyirlər ki, sizə biz veriyoruz 30 min. Mən də həmin yoldaşa sual verdim ki, 30 mini verdin, biz getdik Binəqədi rayonundan dediyin kimi ev aldıq. Əlbəttə ki, bu ev qanunsuz olacaqdır. Qanunu evin 30 min qiyməti ola bilməz axı. Aldıq, gəldik sənin yanına. Bizdə nə qədər pul alıb bunu qanunu eləyəcəksən? Başladı ki, mən pul alan deyiləm, mən qanunu eləyən deyiləm. Yəni, dediyim odur ki, mən xahiş edirəm möhtərəm prezidentdən ki, bizə, biz fəhlələri yəni, bu vəziyyətdə buraxmasın. Hər halda səsimizi eşitsin, səsimizə səs versin və bizə kömək eləyəlim uzatsın.